Çıp.
Biz bugün ancak bu iki gəncimə xoşbaxtlıq arzu edə bilərik. İki gəncim qohum əqrəbasına, böyüklərinə, ağsaqqallarına göz aydınlığı verə bilərik və Allahdan arzu edirik ki, bu gənclər o qədər mehriban ailə qursunlar ki, burada əyləşənlər və imkanı olmayıb iştirak eləməyənlər baxıb həmişə həsəd aparsın, şad olsun. Kim şad olmur, onu Allah özü bilsin. Nəcəf abi.
biz ancaq şad olub 40 yaşlıların xoşbaxt olmağını arzu edən adamlar kimi bura yığılmışıq. Bu gənclər xoşbaxt olsun, bu iki qohum əqraba bir-biri ilə daha da mehriban, daha səmimi olsun. Sağ ol, sağ ol. Allah xoşbaxt olsun. Sağ ol. Allah güvəndir. Lazım qədər. Sağ ol. Bağlayacağım ben. Bağlayacağım ben.
Bravo. Sağ ol. Bir sağ ol. Kolum sağ ol. Ya ondan da. Sağ ol alışmanız. Sen ki mənim koreyatını söktün. Yaxşı aran. Çaba. Çaba kere bakmışsın. Dağılık özel bir yayın. Şimdi fazla var mı? Sen eresin ya. Bu mazalanda ismi seçin. İsmi? Tamzan oldu. Bir yer dişten. Ben de bir yer dişten. O hep sağında sonunda diyor. Oh. Çizgin. Baban getdi. Baban getdi, işte hapşir bir de vermedi. Baban. Veysel'de mi ne var? Kızı fermanda aynı olmadı da çıkmak işte. He, ona bak. Sahi sen çeşit. Ona bak. Afiyet. Sağ olun ne dayı.